siz aile tapa bilirsiniz İran'da. İslamçılıqla bağlıdır bu. Şümür qoya oğlunun adın. Heç ya Yazid qoya. Ya Maviye qoya. Niyəsə bunlar tarixdə bir də mənfur bir şəxsiyyət kimi tanınır. Qoymazdır. Mən mənfur kimi baxmıram. Demirəm onlar pis şəxsiyyət. Yazid şair imiş. Mən mənfur kimi baxmıram. Demirəm onlar pis şəxsiyyət. Yazid şair imiş. Mən mənfur kimi baxmıram. Demirəm onlar pis şəxsiyyət. Yazid şair imiş. Hala bizim orası ilə nəsib yox. Yox. Amma mən bunu demək istəyirəm ki, bu şiəçilik, İslamçılıq bahis olub, İmam Hüseyni onlar vurub şəhid eləyiblər, yəni ölübdür, bunların əlində ölübdür.